Bak oraya biraz kabağa göredim. Göredimden sonra Fatme'yi. Fatme'den sonra Pirşah'ı gösterir. Sonradan ise bir de Türkan. Biraz uyar da geçse, laf baksın, kabağa yayda, hoş havada gösterir. Sıvılmayacağım. Bir daha burada yanmağın alamsın görsen. Ben. Ya ne demeksin? Burada bağlar var o bakla. O da denize bakar. Ama ki bana şimdi tarif bana şimdi olmasın. Bana yegane bir de Afşaroğun en bundan pahalı bağı yok. Evet. Allah'a şükür. Yaxşıdır evet. Yine hazıya kısmet olur. Evet, biz yaxşıdır. Yaxşıdır ki. Siz maaş neredesin? Maştağa, Mərdəkan Rafiq Mirzəyev, Hövsandan Elnur Kazımov, Zirədən Mahir Rızayev, Biləcəri kəndindən Təvəkkül Oruclu, Binəqədi kəndindən Orxan İsayev, Azmadərin qovmi. Qobu kəndindən Sabir Məmmədov və Ramana kəndindən Qulamseyin Qurbanov. Nağıllarda qırmızı papaqdır, qırmızı paltar parçalanmış ardandır. O da deyinə. Məştağa kəndindən. Məştağa kəndindən. Əyri salmalı desinlər. Mən oy biləyəm. Uşaq ağlı Her şey.